Dostlar, bugün 28 sentyabr 2025-ci il. Biz gəlmişik Qala kəndində qəhrəman şəhidimiz Əsədov Əlibala Əlioğlunun ev muzeyinə giririk. Burada video çəkiş edəcəyik. Gəlişimizlə Sosial Dövlət Naminə İctimai Birliyinin Mətbuat Xidmətinin rəhbəri, Həkəri qəzetinin xüsusi müxbiri, Qızıl Qələm media mükafatçısı Hamlet müəllimə gəlmişəm. Biz indi bizim qəhrəman şəhidimiz Əlibalanın ev muzeyində bax görünür ki, öz atası, anası tərəfindən nə qədər burada fotoları, rəsmləri var. Ev muzeyidir. Allah bizim Əlibala şəhidimizə də rəhmət eləsin. Mən indi sözü verirəm bizim hörmətli Hamlet müəllimə. Buyur Hamlet müəllim, siz də öz sözünüzü qəhrəman şəhidimizin ev muzeyində deyəsiniz. Buyurun. Qəhrəman şəhidimiz Əsədov Əlibala Əlioğlunun ev muzeyini biz ziyarət edirik. Bugün 28 sentyabr. Biz bilirik ki 27 sentyabr qəhrəman şəhidlərimizin, yəni bir anım günü kimi dövlət səviyyəsində qeyd olunur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onların müqəddəs ruhları qarşısında baş əyirik. Qəhrəman şəhidimizin anasıdır, qəhrəman şəhidimizin atasıdır. Biz hər zaman yəni yazmışıq məqalarımızda da, sosial platformalarda da, sosial şəbəkələrdə də ki, şəhid ataları, şəhid anaları həmişə başını dik tutmalıdır. Biz onların yanında baş aşağı gəzməliyik ki, onların övladları bizim müstəqilliyimiz üçün, dövlətimiz üçün, xalqımız üçün, bizim üçün gedib canından və qanından keçiblər. Onlar öz ciyər paralarını Azərbaycan torpaqlarının ərazi bütövlüyü uğrunda qurban veriblər. Heç vaxt qəhrəman şəhid atası, şəhid anası ağlamamalı. Düzdür, biz bunu yəni deyirik. Bəzən heç mən bu sözü özüm şəhid atasına, şəhid anasına deyirəm, amma özüm də qəhərlənirəm, özüm də məsələn kövrəlirəm. Bu mümkün deyil. Mənim qədər bir təsəllidir ki, bizim gedib bu şəhid ailələrini ziyarət eləmək. Mən hər zaman çıxışlarımda da demişəm ki, dövlətimiz, xalqımız şəhidinə, qazisinə lazımi dəyəri verir. Hər zaman Cənab Prezidentin diqqət və qayğısında birinci növbədə şəhid ailələri, ikinci qazilər, onlar yəni problemləri birinci mərhələdə həll olunmalıdır. Amma bugünkü gündə biz gəlib bunları belə ziyarət eləməklə onların heç nəyə ehtiyacı yoxdur. Nəsə, onlara demir ki, gətirin bizə verin. Amma gəlib onları ziyarət eləməklə, onların dərdlərinə şərik olmaqla onlar mənəvi bir rahatçılıq tapır. Mən həmişə çıxışlarımda deyirəm ki, müəllimlər olsun, ziyalılar olsun, məktəb direktorları olsun, hər zaman şəhidlərimizin anım günündə gedin. Heç sizin gül almağınızda, hədiyyə almağınıza da ehtiyac yoxdur. Gedin onların dərdlərinə şərik olun. Onları ziyarət eləyin. Onlarınla bir stəkan çayın için. Onlar üçün mənəvi bir rahatçılıqdır. Çünki şəhidlərimiz ailələri dövlət tərəfindən problemləri də həll olunur. Yəni mən elə gəlir ki, Azərbaycanda elə rastıma çıxmayıb ki, hər hansısa bir şəhid ailəsi çıxıb dövlətdən narazılıq eləsin ki, yəni mənim nə bilim falan problemim var. İndi olur, bəzən icra başçıları ola bilər, hər hansısa bir rayonda bir icra başçısı ola bilər ki, nəsə egoist yanaşsın, amma onun da qarşısı alınır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bizim də boynumuzun borcudur gəlmək, bunları çəkmək. Mən birinci növbədə mən hər şeyi qoyuram qırağa, bax qəzetdə işlədiyimi də qoyuram qırağa. Sıravi bir vətəndaş da şəhidin gəlib yad eləməlidir, şəhidin gəlib çəkməlidir, işıqlandırmalıdır. Sosial Dövlət Naminə Qeyri-Hökumət Təşkilatının sədri Faiq Əhmədov, bizim sədrimiz çox gözəl sözü var ki, şəhidinə fəhləsindən tutmuş məmuruna qədər hamı dəyər verməlidir. Kim dəyər verməyəcəksə, onların həqqlərini təftələyəcəksə, qan deyir kusacaqsınız. Eğer qan kusacaqsınız, şəhidinizin, onun valideynlərinin haqqını müdafiə eləməsəniz, onların dərdini deməsəniz, qan kusacaqsınız. Dəfələrlə, məsələn, elə bizim çıxışlarımız olub, Faiq müəllimin çıxışları olub, yəni şəhid ailələrinə hər zaman diqqət və qayğı olunsun. Amma bizim Cənab Prezidentimiz də hər zaman şəhid ailələrin diqqət və qayğıda saxlanmasını, onların yəni problemlərinin birinci həll olunması üçün dəfələrlə çıxış edilir. Hər zaman hər birimiz sosial şəbəkələri izləyirik. Cənab Prezident o torpaqlara gedəndə, o qayaları, o məsələn yerləri ziyarət edəndə qəhrəman şəhidlərimizi bir an olsun belə unutmur. Məsələn, onun bu yaxınlarda bir videosu yayılmışdı. Şəhidlərdən danışır, kövrəlir. Deyir, biz onları heç zaman yəni unuda bilmərik. Allah bir daha bütün şəhidlərimizə rəhmət eləsin. Şəhid ataları da, şəhid anaları da mənim məqalamdır bu. Yazmışam ki, haqqınızı bizə halal edin. Şəhid atası, şəhid anası. Amma
Eğer biz de şehitlerimizi unutsaq, onların qoy haqqı bizə haram olsun. Kim ki şehitleri unutacaqsa, yəni onların ailə üzvlərinə, atalarına, analarına, nə bilim, elə söhbət sıravi vətəndaşdan tutmuş, lap vəzifəli şəxslərə qədər. Əgər şəhidləri unutacaqsa, onların yəni ailələrinin problemi olacaqsa, həll eləməyəcəksə, elə qoy şəhidin haqqı onlara haram olsun. Allah bir daha bütün şəhidlərimizə rəhmət eləsin. Sizin qəhrəman şəhidimizin müqəddəs hücumlardan da sizin övladınızın müqəddəs ruhu qarşısında baş əyirəm. Atasının, anasının əlindən öpürəm. Qarşılarında baş əyirəm. Allah bir daha rəhmət eləsin. Mürsəl müəllimi də yəqin ki tanıyırsınız. Mürsəl müəllim də çox bir vətənpərvər ziyalıdır. Həçəri qəzetinin foto müxbiridir. Bizim o Qarabağ özü də Laçın rayonundandır. Gedib o torpaqları ziyarət eləyir, gəlir öz kanalında paylaşır. O bulaqlarda hər zaman çıxış elədikən deyir ki, buralar müqəddəs yerdir. Bu bulaqlar, bu yaylaqlar şəhidlərimizin canı və qanı bahasına düşməndən təmizlənir. Burada gəlib deyir araq içməyin. Yəni burada gəlib ancaq ziyarət eləmək lazımdır buranı. Belə sözlərin də müəllifi Mürsəldir ki, bunu dəfələrlə öz kanalında yəni yazıb, çəkilişlər eləyib, çəkib, Şehidin anası İsə bulağına stəkanların üstündə əl balonu şəkili göndərir bura. İsə bulağında belə şeylədi. Allah köməyinizdə olsun. Stəkan var. Allah sizin köməyinizdə olsun ki, oradan da hər bir insan gedib o quruşkada su içəndə Quruşkada İsə bulağında. Şəhidlər ölmür heç zaman. Şəhidlərin, onların ruhları hər zaman bizləri izləyirlər. Onlar sağdırlar. Ölü biziz. Onlar əslində diridirlər. Yəni Mürsəl müəllim də həqiqətən əlindən gələni əsirgəmir, çəkir, paylaşır. Onun da bir vətəndaşlıq borcudur, eləməlidir. Yəni çox həmişə o torpaqlara gedəndə hər an şəhidlərimizi yad eləyir. O çəkilişləri, o ermənilərin dağıtdığı evi çəkir. Məsələn, çəkir ki, orada bu evin yəsi dünyasını dəyişib. Amma məsələn, orada da yenə o çətin bir vəziyyətdə yenə şəhidlərimizi unutmur. Ona da bir, yəni bizi gəlib belə şəhidləri çəkdiyi üçün orada bir təşəkkürümü bildirirəm, minnətdarlığımı bildirirəm. Mən onsuz da məqalarımda da yazmışam ki, şəhidlərimizə dəyər verən insanların əllərindən öpürəm, qarşılarında baş əyirəm. Ki, qoy şəhidlərimizi yad edən insanların sayı çoxalsın. Allah bir daha şəhidlərimizə rəhmət eləsin, Allah qazilərimizi qorusun, Allah qazilərimizə şəfa versin, Allah istəyərlərimizi qorusun, Allah Ali Baş Komandanımızı qorusun. Azərbaycanımız indən belə qoy hər zaman qoy bayrağı yüksəklərdə dalğalansın. Allah razı olsun. Allah bir daha bütün şəhidlərə qardaşımız başda olmaqla rəhmət eləsin. Siz də sağ olun Hamlet müəllim. Siz də bu işdə, sizin bu yolda böyük zəhmətiniz var. Uzaq yoldur. Zəhmət çəkirsiniz, gəlirsiniz bu videoları çəkirik. Siz də haqqınızı halal edin. Mənim də haqqım var. Çox sağ olun. Çox sağ olun. Yox, sizin də Allah köməyiniz olsun. Yəni siz yəni mənim istəyimlə gəlmisiniz. Mən də sizə təşəkkür edirəm. Sağ olun, var olun. Allah rəhmət eləsin. Axır qəmimiz olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sağ olun.